Prezident İlham Əliyev fevralın 22-sində Amerika Birləşmiş Ştatları Dövlət Katibinin enerji diplomatiyası üzrə köməkçisinin müavini xanım Robin Daninganın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlətimizin başçısı Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin görüşlərinin Bakıda təşkil olunmasının artıq yaxşı ənənə halı aldığını dedi. Bu görüşlərin praktiki müzakirələrin aparılması baxımından vacibliyini qeyd edən Prezident İlham Əliyev bunu həm də layihənin uğurlu icrasının göstəricisi kimi dəyərləndirdi. Ötən dövr ərzində bir çox işlərin görüldüyünü bildirən dövlətimizin başçısı layihənin artıq yekun mərhələyə çox yaxın olduğunu qeyd etdi. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları Dövlət Katibinin enerji diplomatiyası üzrə köməkçisinin müavini Robin Daninganın sabah Bakıda keçiriləcək Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 3-cü iclasında iştirakının əhəmiyyətini vurğulayaraq, bunun Amerika Birləşmiş Ştatları hökumətinin layihəyə davamlı dəstəyinin yaxşı göstəricisi olduğunu dedi. Amerika Birləşmiş Ştatları Dövlət Katibinin enerji diplomatiyası üzrə köməkçisinin müavini Robin Daningan Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 3-cü iclasına ev sahibliyi etdiyinə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Bu görüş layihənin icrası ilə bağlı məsələlərin nəzərdən keçirilməsi baxımından önəmli olduğunu qeyd edən qonaq Amerika Birləşmiş Ştatları nümayəndəsinin bu iclasda iştirakının vacibliyinə toxundu. Robin Daningan bildirdi ki, bu Amerika Birləşmiş Ştatlarının yeni hökumətinin Cənub Qaz Dəhlizi layihəsinə, həmçinin Avropanın enerji təhlükəsizliyi məsələsinə dəstəyini bir daha açıq şəkildə nümayiş etdirir. Görüşdə Cənub Qaz Dəhlizi layihəsinin icrası ilə bağlı məsələlər müzakirə edildi. Sabah Bakıda keçiriləcək Cənub Qaz Dəhlizi Məşvərət Şurasının növbəti iclasının əhəmiyyəti bir daha vurğulandı. Amerika Birləşmiş Ştatları dövlətinin enerji siyasətinin bu layihəyə öz dəstəyini bundan sonra da davam etdirəcəyi əminliklə qeyd olundu.